vaxtınız xeyir. Sizinlə mənəm Simnarə Həmid qızı, müsahibimiz isə millət vəkili COP29-un təşkilat komitəsinin üzvü Nigar Məmmədovadır. Artıq neçə gündür ki, Azərbaycanın ev sahibliyi etdiyi COP29-dan danışacağıq və ölkəmizdə keçirilən bu beynəlxalq tədbirin növbəti günüdür. Panel müzakirələrində mühüm qərarlar verilir, vacib məsələlərə toxunulur və biz də çalışacağıq ki, bu məsələləri ətraflı şəkildə müzakirə edək. Xoş gördük Nigar xanım. Çox sağ olun dəvətiniz üçün. Nigar xanım, ümumiyyətlə istəyərdim elə birinci tədbirin gedişatından danışaq. Ümumiyyətlə orada təşkilatçılıqla bağlı, müzakirə olunan mövzularla bağlı buyurun fikirlərinizi eşidərdik. Artıq bir neçə gündür COP29 öz fəaliyyətinə başlayıb, çox effektiv müzakirələr aparılır və mən deyərdim ki, açıq, azad müzakirələri təşviq edən bir şəffaf proses başlayıb və bu prosesi gücləndirən bir inklüziv mühit var, bir əməkdaşlıq mühiti var ki, bu prosesi daha da gücləndirir. 196 dövlətdən 70 mindən artıq iştirakçı qeydiyyatdan keçib, 80-dən çox prezident, vizeprezident, başnazir iştirak edir tədbirdə, həmçinin iqlim mütəxəssisləri iştirak edir tədbirdə və bu da biraz bizə əsas verir ki, deyək, dünya toplaşıb Bakı COP-una, bizim ev sahibliyi etdiyimiz COP29-a ki, məhz bu tədbirdə iqlimlə bağlı vacib məsələləri müzakirə etsinlər. Dediniz, təşkilatı məsələlərə toxunduz. Doğrudan da Azərbaycanın çox az vaxtı olub ki, bu tədbirə hazırlaşsın. Bilirsiniz ki, tədbirə hazırlaşmaq məhz logistika və məhz təşkilatı məsələlər deyil. Burada həm müzakirələri aparmaqdır, həm diskusiyaları aparmaqdır, həm kommunikasiyanı qurmaqdır, həmçinin logistikadır, həmçinin noyabrda bizim keçirdiyimiz tərəflər konfransını təşkil etməkdir. Təşkilatı baxımından Azərbaycan çox yüksək səviyyədə hazırlaşıb. Bugün rəngarəng, çox aktual mövzulara toxunan panellər, sessiyalar və tədbirlər keçirilir COP29 çərçivəsində və mən bugün özüm də müşahidə edirəm, hamımız müşahidə edirik və bizim kütləvi informasiyalar vasitəsilə özləri, hələ mən yerliləri deyirəm, xaricdən gələn bizim jurnalistlər var ki, onlar müşahidə edirlər bu rəngarəngliyi və qonaqlarımızın çox maraqla bu silsilə tədbirlərə onların qoşulmasını və çox maraq göstərməsini. Mən həmçinin demək istərdim ki, BMT-nın rəhbərliyi də təşkilat məsələsinə çox toxunub. Yüksək səviyyədə Azərbaycanın ev sahibliyi etdiyi COP29-un yüksək səviyyədə təşkil edilməsinə toxunub. Və bu tədbirlərin, panellərin, sessiyaların rəngarəngliyi nə deyir? Çünki bunların çərçivəsində müzakirələr aparılır. Nə qədər çox müzakirələr aparılırsa, nə qədər çox diskusiyalar aparılırsa, əlbəttə ki, bunlar bilavasitə gələcək nəticələrə öz təsirini göstərir. Biz də hamı kimi, bütün iştirakçılar kimi, bütün planetin vətəndaşları kimi COP29-dan çox yüksək nəticələr gözləyirik. Bəli. Nigar xanım, ümumiyyətlə COP29 sülh, yardım və bərpa gününün açılışı oldu ötən gün. Bundan başqa tədbir çərçivəsində Bakı çağırışı sənədi qəbul olundu. İstəyirdim, bax, bundan bağlı danışaq. Ümumiyyətlə, bu sənədin əhəmiyyəti nədən ibarətdir? İqlim və sülh paneli keçirildi. Mən deyərdim, çox yüksək səviyyəli bir panel idi, çox vacib bir panel idi. Bu paneldə çox vacib bir məqamlara toxunuldu. Əsas mən Bakı təşəbbüsündən istərdim söz açım. Bakı təşəbbüsü qəbul olundu. Bakı təşəbbüsü səylərlə dolu bir təşəbbüs idi. Çünki burada çağırışlar olundu və çağırışlar da əsasən bu müharibəyə məruz qalan əsas icmalardır, regionlardır, əsas xalqlardır. Onların bir olması, onların əməkdaşlıq etməsi, onların tərəfdaşlıq etməsi birlikdə, onlar hökumətləri təbii ki və BMT-nin təşkilatları ilə tərəfdaşlıq etməsi, bir cəhədə olması əsas məhz bu səylərlə Bakı təşəbbüsü çıxış etdi. Doğrudan da mən deyərdim ki, inklüzivlik baxımından addımların atılması çox böyük bir
nəticələr əldə etmək olar. Nəticədə bu addımlar atarkən böyük bir nəticələr əldə etmək olar, həllər əldə etmək olar, həllərə gətirib çıxarır bir cəbhədə birləşərək və addımlar ataraq biz həllər əldə edə bilərik. Bakı təşəbbüsü məhz bunu göstərdi. Aha. Nigar xanım, sizin özünüz də bu panel müzakirəsində belə deyək ki, iştirak etdiniz, həm də davam edir. Yəni bu iştirakınız da dediniz ki, gözlənilir az öncə. Ümumiyyətlə burada daha çox hansı mövzular belə deyək ki, özünü göstərəcək? Daha çox hansı mövzulara üstünlük veriləcəkdi? Mən demək ilk növbədə qatıldığım paneldən dönən mən qatıldım panelə. Çox vacib bir panel idi. Bu qoşulmama hərəkatının iqlim fəaliyyətinin inkişafına və burada qeyri-hökumət təşkilatlarının rolundan bəhs edildi. Çox vacib bir panel idi. Fikir mübadiləsi aparıldı. Burada biz bir çox məqamlara toxunduq. Həm inklüzivliyə toxunduq, həm qeyri-hökumət təşkilatlarının roluna toxunduq, həm Azərbaycanın təşəbbüslərindən, əsas təşəbbüslərindən biri atəşkəs təşəbbüsünə toxunduq ki, məhz bu iqlim və sülh panelində də buna toxunulmuşdu. Mən ilk növbədə istərdim atəşkəs təşəbbüsünə də toxunum. Çünki iqlim və sülh panelində bu atəşkəs təşəbbüsünə də çox vacib bir yer ayrıldı. Bilirsiniz ki, Azərbaycan, ümumiyyətlə Azərbaycanın bu təşəbbüsü kiçik ada dövlətləri tərəfindən çox yüksək qiymətləndirildi və biz qatılarkən tədbirlərə bunu hiss edirik. Nə qədər gələn qonaqlar bunu həssas yanaşırlar bu mövzuya və çox yüksək qiymətləndirirlər Azərbaycanın bu təşəbbüsünü. Digər tərəfdən qeyd etmək lazımdır ki, atəşkəs təşəbbüsü, hansı ki bundan qabaq da biz müxtəlif platformalarda bunu müzakirə edirdik, bir ay atəşkəs rejiminə riayət etmək, yəni bu çox dövlətlər üçün siyasi baxımından, amma buna baxmayaraq çətin olsa da, buna baxmayaraq 130-a yaxın dövlət Azərbaycanın təşəbbüsünü dəstəklədi, 1200 aktor dəstəklədi, yəni bu çox böyük rəqəmlərdir. Və bundan başqa da mən qeyd etməliyəm ki, atəşkəs təşəbbüsü bəşəriyyətin həmrəliyinin bir simvoluna çevrilib və COP29-u da təhlükəsiz, sülh və firavan gələcək kimi bir platforma kimi qiymətləndirmək olar, çünki məhz COP29 çərçivəsində Azərbaycanın təşəbbüsü irəli sürülüb. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan 30 ilə yaxın əzəli torpaqlarının məhz düşman tapdağı altında olduğunu dünya ictimaiyyətini çatdırır və bugün onun azad torpaqlarının azad olmasından sonra 4 ildir ki, Azərbaycan bütün səylərini səfərbər edir ki, onun məhz ekoterrorizmdən, vandalizmdən və onun nəticələrindən onu azad etsin və bunu əsaslanaraq dünya ictimaiyyətinə çatdırır Azərbaycan və demək istəyir ki, məhz müharibədir və müharibə zamanı istifadə olunan hərbi texnikadır, minalardır, kasetlərdir və digər hərbi sursatlardır ki, onlar, bəli, insan resursları bu görünən, icebergin görünən tərəfidir. Amma digər tərəfdən də biz nə qədər təbii sərvətlərə ziyan vururuq bu müharibələr vasitəsilə, ölkələrin apardığı müharibələr vasitəsilə biz nə qədər ekosistemə zərər vururuq. Burada kənd təsərrüfatı torpaqları var, burada su ehtiyatları var, burada təbii ehtiyatlar var və artıq gələcək nəsillərə biz sağlam planeti ötürmək artıq bu sual altına qalır və bu baxımdan atəşkəs təşəbbüsü çox vacib təşəbbüsdür və kiçik ada dövlətləri
tələbləridir, bu həssas icmalardır, xalqlardır. Onlar tərəfindən bu çox vacib bir təşəbbüs kimi qəbul edilir. Yeri gəlmişkən, kiçik ada dövlətlərindən söhbət düşdü. Siz yəqin ki, diqqət etdiniz, orada daha çox, yəni başqa ölkələrlə müqayisədə kiçik ada dövlətləri daha çox dinamik idilər, daha çox ictimaiyyətə çatdırırdılar öz problemlərini. Hətta belə deyək ki, iqlim problemində daha çox böyük inkişaf etmiş ölkələri günahlandırdılar. Hətta deməli, liderlər samitinin ikinci günündə Azərbaycan prezidenti ilə belə görüş keçiriləndə dövlət başçısı qeyd etdi ki, kiçik ada dövlətlərinə köməklik göstərmək lazımdır. Konkret suala gəlincə, ümumiyyətlə yardım dedikdə, ümumiyyətlə nələr nəzərdə tutulur? Böyük ada dövlətləri hansı formada yardım etməlidir onlara? Kiçik ada dövlətlərinin, biz bundan qabaqdakı sualda qaldı, ona da cavab verəcəm. Kiçik ada dövlətləri, ümumiyyətlə bu platforma, COP29 platforması həm kiçik ada dövlətləri üçün, həm həssas icmalar üçün, xalqlar üçün bu böyük bir platformadır ki, onlar öz səslərini ilk olaraq COP-lar sırasında məhz COP20, Azərbaycanın ev sahibliyi etdiyi COP29 vasitəsilə öz səslərini dünya ictimaiyyətinə çatdıra bildilər və ümumiyyətlə, qoşulmama hərəkatına Azərbaycan sədrini etdiyi müddətdə kiçik ada dövlətlərinə böyük dəstək göstərilib. Kiçik ada dövlətləri öz səslərini, öz iqlim dəyişiklikləri ilə bağlı problemlərin əziyyət çəkdiklərini məhz COP29-da səsləndirə bildilər. Və bu, kiçik ada dövlətlərinin sammitində, cənab prezident öz çıxışında da dedi, maddi və texniki onlara dəstəyə çağırış edilib və onunla məhz iqlim maliyyələşməsi də bu həm kiçik ada dövlətlərinə, həm həssas icmalara, həssas xalqlara, həm inkişafda edən dövlətlərə nəyə görə məhz COP29-da Azərbaycan inklüzivliyi prioritetləşdirir? İnklüzivlik nə deməkdir bu baxımdan? İnklüzivlik həmçinin iqlim dəyişiklikləri ilə bağlı problemlərin bütövlükdə, bərabər şəkildə hamısının qorunmasıdır və digər tərəfdən əldə olunan faydanın bərabər paylanılmasıdır bütün dövlətlər arasında. Və burada vəsaiti az olan dövlətlər, bu kiçik ada dövlətləridir, bu həssas icmalardır, yəni təkrar edirəm, xalqlardır və inkişafda edən dövlətlərdir. Bunlar daha çox bundan fayda alacaqlar ki, əlbəttə ki, iqlim maliyyələşməsində biz böyük bir nəticələr gözləyirik. Mən digər sualıma da cavab verib bunu daha ətraflı izah edəcəm. Siz dediniz mənim qatıldığım tədbirlərlə bağlı. Qeyri-hökumət mən qayıdıram həmin suala. Qeyri-hökumət təşkilatları ilə bağlı tədbirə qatıldıq. Bildiyimiz kimi, bugün qeyri-hökumət təşkilatlarının, ümumiyyətlə vətəndaş cəmiyyətinin rolu böyükdür. İqlim dəyişməli. Ümumilikdə onlar innovativ metodları ilə, innovativ yanaşmaları ilə öz həm iqtisadi, həm sosial, həm ekoloji problemlərə öz töhfələrini verməklə çox böyük töhfə verirlər. Bugün iqlim dəyişmələri ilə bağlı problemlərin müzakirəsində əsas yer ayrılır cəmiyyətin maariflənməsinə, cəmiyyətin məlumatları düzgün çatdırılmasında və bugün vətəndaş cəmiyyətinin rolu böyükdür. Qeyri-hökumət təşkilatlarının da rolu böyükdür. Bugün iqlim idarəçiliyinə, iqlim siyasətinə həm bu problemlərin həlli istiqamətində qanunvericilik proseslərinə vətəndaş cəmiyyətinin, qeyri-hökumət təşkilatlarının cəlb olunması üçün mümbit mühit yaradılmalıdır ki, bu proses çox aktiv şəkildə getsin və bu proses qoşulmama hərəkatı dövlətlər arasında, inkişafda olan dövlətlər arasında bilik və təcrübə gedərkən bu dövlətlər arasında əməkdaşlıq daha da möhkəmlənir, sıx şəkildə gedir və yük düşür vətəndaş cəmiyyətinin üzərinə. Mən uzun müddət vətəndaş cəmiyyəti ilə işləmişəm. Son illər bu
iqlim problemləri ilə bağlı, ekoloji problemlərlə bağlı onların nə qədər maariflənmə prosesində öz töhfələrini verdiklərini də görmüşəm. Onların fəallarının nə qədər bu prosesdə həm iqlim siyasətində, həm idarəçilikdə fəal olduqlarını görmüşəm və fikrimcə onlar bu prosesə daha aktiv, bütün dövlətlər tərəfində aktiv olmalıdırlar ki, bir olmalıdırlar, bir cəbhədən çıxış etməlidirlər. Bundan başqa inklüzivliyə biz yer ayırdıq öz çıxışımızda və inklüzivlikdən də başqa dediyim kimi KOP ateşkəs biz KOP ateşkəsdən danışdıq. Bu paneldən başqa biz əlbəttə ki, yaşıl keçid panelinə də gələcəkdə qoşulacaq. Yaşıl keçid çox vacibdir və burada parlamentin rolunu qeyd edəcək. Yaşıl keçid, yaşıl bacarıqlar, yaşıl iş yerləri. Bundan başqa növbəti panelimiz olacaq. Tədbirlər çoxdur. Mən əsas panelləri deyirəm. Hansı ki, ola bilər tamaşaçılarımız üçün maraqlı olsun. Gənclərimiz və gənclərimizin iqlim mübarizəsində onların rolu. Bu da çox vacibdir. Ümumiyyətlə, tədbirlərin sayı çoxdur. Tədbirlər bir-birindən fərqlənir. Tədbirlərdə iştirak edən iştirakçıların da, iştirak edənlərin də sayı çoxdur və maraq göstərənlərin də sayı çoxdur. Və əsas nədir? Ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın da çıxışında gənclərlə bağlı konfrans keçirildi. O da öz çıxışında da bildirdi. Əsas odur ki, COP29 siyasi arena deyil. COP29-da hər kəs bir olmalıdır ki, hər kəs bir cəbhədə birləşməlidir ki, biz qabağımızda qoyan bu məqsədə çataq və iqlimlə bağlı problemləri həll edək. Çox sağ olun, təşəkkür edirəm Nigar xanım, minnətdaram sizə. Qeyd edim ki, biz Azərbaycanda keçirilən COP29 çərçivəsində ümumiyyətlə orada verilən qərarlardan danışdıq. Müsahibimiz isə millət vəkili və COP29-un təşkilat komitəsinin üzvü Nigar Məmmədova idi.